Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir, 6 qarajdır, aşağıda əlavə yardımçı otaqları da var. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətə girişdə sol tərəfdə belə bir besetkası da var. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyət üçün sanitar qovşağı da var. Yerləşmə yeri Zabrat Məhəmmədi yoludur. Mərkəzi yola da yaxın məsafədə yerləşir. Ətrafı da tam yaşayışdır. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Evin yanında eyni proyektdə bir ev də var. Qohum ailələr üçün uyğundur. Sənəddə qeyd etdiyim kimi paket kupçadır. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Şəbəkə pəncərədir. Solda bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə sağda isə qonaq otağı. Ev 3 sotda inşa olunub, 4 otaqdan ibarətdir, 6 qarajdır, aşağıda əlavə yardımçı otaqları da var, sənədi kupçadır, qiyməti 140 min manat. Real alıcıya indirim mümkündür. Qiyməti yenidən qeyd edim 140 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.